Hardaydın? Sən hardaydın? Hardaydın? Evdə. Bir tərəfdən döyür, digər tərəfdən isə telefonuna çəkər. Hardaydın? Döydüyü qız isə onun 2 ildir sevdiyidir. O bununla da kifayətlənmir, qızın saçını kəsərək keçəl hala salar. İnsanlığa yaraşmayan dəhşətli hadisə Bakıda Binəqədi rayonunda baş verib. 26 yaşlı Cahangir Dövlətov 2 ildir sevdiyi Könül Məmmədova adlı qıza zəng vurub. Qız telefona geç cavab verdiyi üçün başına sözün əsl mənasında oynaçıb. Ayxan adlı dostunun maşını ilə qızı dəniz kənarına aparan dırnaqarası qəhrəman ona əzab verib. Bütün sifətindən, sifət nahiyələrini, bədənin müxtəlif hissələrini qana buraxmaqla paltar palacını, paltarlarını əlavə olaraq onun saçının hörüklərini dibindən kəsmiş və bununla da güya onu evdən bayra çıxarmağının qarşısını almaq istəmişdir. Dəniz kənarında qızı döydükdən sonra Cahangir elə dostunun maşını ilə onu evlərinə gətirib. Qızını keçəl görən valideynlər isə dərhal polisə məlumat veriblər. Binəqədi polisi Cahangir Dövlətov və Ayxanı evdə saxlayıb. Polisə gətirərkən onlar və hadisəni törətməkdə şübhəli bilinən Cahangirin xalası oğlu Xalid Əkbərov polisə bıçaqla müqavimət göstərib. Amma hər üç şəxs tutularaq istintaqa cəlb edilib. Qeyd eləmək istəyirəm, Dövlətov Cahangir Divangir oğlu əvvəllərdir, yəni yaxın müddətdə azadlığa buraxılıb, əvvəllərdir cinayət məsuliyyətinə cəlb olunub. Cahangir Dövlətov daha bir qəhrəmanlıq edərək qıza verdiyi işgəncələri video kimi mobil telefonuna qeyd edib. Cahangir Dövlətov kamera qarşısına çıxmasa da Ayxan və Xalid iştirak etdikləri cinayəti etiraf ediblər. Batım gəlirlər. Bir dənə gördüm ki, onun qızın gözü başa şişmişdi, ağlayırdı. Yapışdıq onu, gət tutdum arxada, öz tutdu qabaqda. Mən dedi, söz, gəldim bura, Pasiokaya. Qızı apıda, aparaq evlərinə, apardım, qoydum evlərinə, gəldi bura, düşdüm, əzdim, getdim. Ağlamı belimə attım, bıçağa, önündə bıçaq var, amma bıçaq çatmadı. Bıçaq belimdədir. Polis olduğunu görəndən sonra, yəni ağlamı çatıq alırdım, dövdüm polisini. Sonra gəldim, haqqı hesabı nə olub, nə olmayıb, onu da burada bölmədə öyrəndim. İndi faktla bağlı Binəqədi polisində cinayət işi başlanıb. Araşdırmalar davam edir. Sən hardaydın? Hardaydın? Evdə.